Səlam, bugün mən sizə sirkənin düzəldilməsini göstərəcəm. Burada əvvəlcə doğranılmış almalardan istifadə edə bilərsiniz və ya qabıqlar da olar, fərqi yoxdur. Burada bunu biraz içinə töküb. Sonra, əgər üzüm varsa üzüm və ya kişmiş, fərqi yoxdur. Bunlardan da biraz tökərək. Və ya noxud, məcir, hər birindən heç bir fərqi yoxdur. Tökürük. Sonra, tökdüyünüz qaba baxarıq, yəni ona uyğun şəkər əlavə etməliyik. Şəkər lazımdır, çünki şəkər onun mayalanması üçün olduqca lazımdır. Sonra, buna uyğun olaraq su. Deyilmiş su lazımdır. Biraz tökdüyümüzdən biraz çoxalır. Və bunu ağzı bağlı şəkildə bir yerə qoyub sirkənin hazır 1-2 həftədən sonra götürüb sirkənin hazırlanmış formasına görə bilərsiniz.